Bu sualını yazabilirik. Deməli, burada şərti oxusaq belə bir şey görürük. 240 nəfər oğlan var, 100 nəfər qız. Və bunların 60% oğlanlardır. Deyilən yazıdan daha doğrusu mənası belə çıxır. Deməli, 240 nəfər əslində 60%-dir. Biz öncə total 100%-i daha doğrusu tapaq. 100% nə qədər olar? 240 vur 100 böl 60. Bu da deyəcək 400 nəfər. 400-ün 240-ını çıxartdım. Yerdə qaldı 160. Bunun da 100 qızı hesabdan çıxartsaq, yerdə əlavə 60 yer qalır. Bizə də bunu demək istəmişdi. How many additional girl əlavə ilə oluna bilər? Nə qədər əlavə qız gələ bilər bu qrupa? 60 nəfər yer qalıb. Deməli, 60 dənə qız əlavə oluna bilər. Bu da şərtdə deyir ki, B 2 less than A. Yəni, B A'dan 2 azdır. Belə götürsək, onda buradan A'nı taparıq. A B plus 2-dir. Və bu arada şərtdə bizdən P bərabərdir gördüyümüz kimi istəyir. Yəni, P'ni R ilə ifadə edin. Və R ilə ifadə edin. Yəni, buradakı P'ni el edin ki, bu R ilə ifadə olunsun. Misal üzerinde elə bir işlem aparım, belə deyək. Buradan A'nı tapıram mən. B plus 2 yazdım. Buradakı R bərabərdir. 16, 2 üstü A görürük. Bu A'nın əvəzinə mən B plus 2 yazacağım. Biraz da bunu sadeləşdirsək. 16 vur 2 üstü B vur 2 üstü lap belə də yaza bilərsiniz. 2. Yəni R 16 vurulsun 2 üstü 1 vurulsun 4 deməkdir. Bu hissəni tapsaq 2 üstü B vuraq 4 bərabərdir. R bölünsün 16. Gətirib burada yerinə yaza bilərik. Baxın. Görürsünüz 4 vurulsun 2 üstü B deməkdir. Onda P nəyə bərabərdir? R bölünsün 16 çıxaq 5 olmuş olar. Bu sualda nə istəyir? Şərtlə tanış olsanız, 6 ilə 25 arası gündəlik siqaret çəkənlərin üzərindən gedir söhbət. Burada baxın, 6'dan 25'e qədər olan hissə buradır. Bu ikisi. Burayla bura. Totalına baxsaq, yəni bu ikisi toplamda 6-25 arası gündəlik istifadə edəndir. Bunların nə qədəri, deməli, underweight, yəni bu hissəyə düşür. Underweight. Probability sense deyir. İhtimalı. Deməli, biz nə edirik? Bizə birinci hər zaman probability suallarında öncə bizə totalı işarət edir. Buradakı total nədir? Bu hissə. Yəni, alta yazacağımız total probability-də hər zaman totalı aşağı yazırıq. Ümumi bütün hallar deməkdir. Və bizim üçün xüsusi olaraq underweight istədiyinə görə onu da yuxarı yazırıq. Yəni, 35-47 toplamını da sırf bunlar ümuminin nə qədərdir deyə bir sual verdiyinə görə bu şəkildə yazırıq. Bunu da hesablasaq 82 eləyər. Aşağını da toplasaq 1621. Bölmədən bu şəkildə bir ədəd çıxacaq. Təqribi 505. Cavablara baxıb burada yuvarlaqlaşdırma da eləsək, bu cavab olaraq təqribən belə bir şey olacaq. 0 tam 0,51. Yəni C bəndi. Bir çevre sualı. Burada bizden istenilen önce diyeyim diametri 10 verip deməli radius 5'ti bura. Bu bıçağın alabilecek kıymetlerin yani possible values değil. Yani hangi kıymetler olabilir? 3, 4, 5 kıymet olabilir mesela. Onlardan bir tanesini yazsanız cevap olmuş olur. Ve bize ne verip? Buranın eriyasını, sektör eriyanı verip 24 veya 25 arası da değil. Biz önce formula yazaq. PR square alfa burada x'dir. Bölünsün 360 bizim için. Həmin sektör area olacaq bu formu. Və biz burada hesablama aparsaq. Pi vurulsun. Birinci belə deyək. 5'in kvadratı. X vurulsun 360. Böyükdür bərabər 24'dən. Bir de pi vurulsun 5'in kvadratı. X bölünsün 360. Çiftdir bərabər 25. Yəni bu iki sahə arasında ola bilər. Bunları hesablayaq. Hesablasaq buradan belə bir cavab tapasıq. Bərabərdir də yaza bilərik buna.
24 bölünsün 0 218 təqribi. Bu da hardasa bizə verəcək 110. Hardasa 110 dərəcə eləyəcək. Yəni təqribən 110 nöqtə neçə də ola bilər? Mən yuvarladım 110 götürdüm. Diğer indeksə basaq, burada da bərabər yaza bilərsiniz. 25 bölünsün 0 218. Bu da təqribən 115 dərəcə verəcək cavab. Bu ikisi arasında 111 dərəcə, 112 dərəcə, 113 dərəcə, yəni mən məsələn 112 dərəcəni götürürəm. İstədiyiniz digər cavablardan birini də götürə bilərsiniz.